Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı media məsələləri üzrə ekspert, həm də siyasi şərhçi Qulu Məhərrəmlidir. Qulu Məhərrəmli, xoş gəlmisiniz studiyamıza. Sağ olun. Qulu Məhərrəmli ilə biz bugün gündəmdə olan məsələlərlə yanaşı, həm də Azərbaycan mediasının bugünündən danışacağıq. Elə ilk sualım da Azərbaycan mediasının son prosesləri necə işıqlandırması ilə bağlıdır. Elə başlayaq günəşli yatağında baş verən faciə ilə bağlı. Azərbaycan mediası bu faciəni layiqincə işıqlandıra bildimi? Mən bundan bağlı deməli Facebook səhifəmdə də status yazmışdım. Yəni onu belə çox insanlar da maraq göstərmişdilər. Əvvəla adam çox təəssüfləndi ki, belə hadisə baş verib. Bəli. Çünki Azərbaycanın son faciələr tarixində, yəni bu da belə elə bir faciədir ki, insan özün əlacsız hiss eləyir, kömək eləyə bilmirsən, amma o insanların halına yanırsan ki, onlar bu ölkənin iqtisadi cəhətdən qüdrətlənməsi üçün bu qədər neft istehsalında deməli iştirak ediblər və bir gün onlar üçün faciə yaranır və biz onlara lazım olan köməyi göstərə bilmirik. Burada təbii fəlakətin də rolu var, insanların, o işi quranların səhlənkarlığı da var. Amma bütün hallarda bu hadisə baş verib. Bunu bizim mətbuatımız çox təəssüf ki, deməli, neft akademiyasında olan terror kimi çox zəif işıqlandırdı. Və nədir bu zəiflik? Yəni, bizim medianın son illərdəki ən ciddi problemi informasiya mənbələrinə çıxışın həddindən artıq zəif olmasıdır. Yəni, informasiya mənbəyi yoxdur demək olar ki. Hətta informasiya mənbəyi indiki halda günəşli hadisəsi ilə bağlı deməli, neft şirkətidir. Neft şirkətinin özünün yaydığı məlumatlar həqiqətə uyğun olmadı. Yəni, insanları arxain eləmək, yəni bilə-bilə ki, situasiya bu dərəcədə mürəkkəbdir. İlk olaraq insan etkisi yoxdur deyə məlumat verilmişdir. Yəni, bax, bunu bilsiz birbaşa əlaqə yoxdur. Yəni, o Ekvatoriyada deməli, xilas eləmə işi ilə məşğul olan insanlarla əlaqə yoxdur. Mənbə oradadır. Yəni, hadisə yerində bunlardır. Və yaxud Fövqəladə Hallar Nazirliyinin mütəxəssisləri, əməkdaşları hadisə yerindədir, vertolyotdan, yəni hadisəni müşahidə edirlər və s. Və bəx, bu halda necə davranmalıdır media? Məlumatları kimdən almalıdır? Təəssüf ki, biz bunu yəni, lazımi səviyyədə işıqlandıra bilmədik ki, yəni bu insan faciəsi, bilirsiniz bir də nə pisdir? Mənim üçün yəni bu hadisədir. Bunu kim istəyərdi ki, orada yanğın olsun? Kim istəyirdi ki, insan həyatı itsin? Kim istəyirdi ki, bizim dəyərli vətəndaşlarımız orada həlak olsunlar, suya qərq olsunlar. İndi bu hadisə bu şəkildə olub. Yəni, bunu haqqında düzgün, dəqiq məlumat verəndə nə olur ki? Yəni, bax, bu yoxdur. İnsanlar anlamırlar ki, baş verən hadisə haqqında doğru, dürüst məlumat vermək lazımdır. Yəni, ən yaxşı, deməli, o el arasında bir söz var, ən yaxşı deyir, bicdik, düzgünlükdür. Bax, o düzlük yoxdur. Bax, bu əxlaq yoxdur ki, baş verən hadisə ilə bağlı, yəni bunlar o dərəcədə deməli sərhədi keçirlər ki, hətta deməli rəsmi məlumatlara belə yalan sızdıra bilirlər. İkincisi, bu məlumatlar yayılır. Amma burada pis olan nədir? Uzun-uzadı bir hekayə verirlər. Nə bilim, gəmi sağdan yaxınlaşdı, soldan yaxınlaşdı. Sonra küləyin istiqaməti dəyişdi, burdan oldu. Axı bunların o dənizdən xəbər gözləyən cəmiyyətə, o ailələrə bunun nə dəxli var? Ki, bəli, demək olar ki, hava şəraiti həddindən artıq mürəkkəbdir. Dənizdə dalğanın gücü qalxıb. Yəni, bu şəraitdə xilas eləmə işləri çox mürəkkəb gedir. Hamı insandır, hamı vəziyyəti başa düşür. Hamı bunu görür ki, nədir? Amma siz başlayanda manevr eləməyə, siz başlayanda faciəni örtbastır eləməyə çalışmağa, bax, onu qəbul eləmir. Mən, deməli, 2008-ci ildə Amerika Birləşmiş Ştatlarında olanda orada bir Clinton-Monica, bəlkə müqayisə çox da uğurlu deyil, amma məntiqi baxımının uyğunluq görürəm burada. Biz o tərcüməçirdən soruşuruq ki, nəyə görə Amerika bu dərəcədə bu məsələyə reaksiya verir ki, prezidentin kimizlə səhv münasibəti olub və s. Niyə Clinton-u bu dərəcədə qınırlar? Deyir ki, Amerika cəmiyyəti Clinton-u ona görə qınamır ki, o hansısa davranışında yanlışlığa yol verib. Ona görə qınırlar ki, o yalan danışır. Amerika cəmiyyəti, Amerika xalqı prezidentin yalan danışmağını qəbul eləmir. İndi əgər neft şirkəti bu məlumatları bu şəkildə verirsə,
əvvəla onu yazan adam, biraz mətbuatla, yazıpozu ilə əlaqəsi olmalıdır. O bilməlidir ki, bugün cəmiyyət bunlardan hansı xəbəri gözləyir? Predmet nədir? Cəmat nəyi bilmək istəyir? Bax, bunu o dolaşıq cümlələrlə, o uzun uzadı cümlələrlə yazmağın əvəzinə iki kəlmə yazılsaydı ki, nə bilim, Azərbaycan cəmiyyətini biz məlumatlandırırıq ki, vəziyyət orada həddindən artıq mürəkkəbdir, hava şəraiti xilas eləmə işlərinə mane olur, küləyin gücü həddindən artıq qalxıb, buna görə də, amma bununla yanaşı bizim, deməli, xilas eləmə heyəti vəziyyətdən, deməli, bu vəziyyətdə də öz fəaliyyətini davam elətdirir, bu işləri görməyə çalışır. Bax, bu yoxdur, bunu deməyin əvəzinə insanların hövsələsi çatmır o məlumatı axıra qədər dinləməyə. Yəni, başa düşmək, sən xəbər verirsən, yoxsa faktı ört-bastır eləyirsən, yoxsa manipulyasiyayla məşğulsan. Ona görə, bax, bunu çox uğursuz hesab eləm. Azərbaycan mediası bu məsələyə ya soyuqqanlı yanaşdı, ya da çəkincənliklə, yəni nədənsə çəkinərək yanaşdı. Çünki bu məlumat Azərbaycan mediasında yayılmamışdan öncə artıq beynəlxalq mediada yayılmağa başladı və onlar istinad edirdilər Neftçilərin Hüquqları Müdafiə Təşkilatının rəhbərinə və onların məlumatına. Hətta Reuters və bir çox xarici saytlar oradan götürmüşlər məlumatı. Onlar verdikdən sonra artıq yavaş-yavaş Azərbaycan mediası da bu məlumatı yavaş-yavaş yaymağa başladı. Bu soyuqqanlılıq ya da çəkingənlik nədən irəli gəlir? Bu soyuqqanlı olsaydı biz buna böyük müdriklik deyərdik. İkincisi, medianın işi soyuqqanlı, isti-isti, soyuqqanlıqdan gelir. Yəni bununla ölçülmür. Bu göstərici deyil. Baş verib hadisə, cəmiyyət bunun haqqında məlumat almalıdır. Və media bunu çatdıra bildimi? Necə ola bilər ki, Türkiyədə bu məlumatlar yayılır? Reuters bu barədə məlumat verir, amma hələ biz, deməli, neft şirkətinin o artıq köhnəlmiş, mənəvi cəhətdən köhnəlmiş o məlumatlarının, deməli, əlində qalmışıq. Mətbuatımız çəkingən də deyil, soyuqqanlı da deyil, mətbuatımız qeyri-peşəkardır. Bu dəqiqə, baxın, tutaq ki, hadisədən sonra, yəni, çox yaxşı oldu ki, Xoşbəxt Yusufzadənin birbaşa, deməli, mətbuat konferansı yayımlandı. Bu, yəni, gec də olsa normal addım idi. Amma siz baxın, bizim jurnalistlər, bizim media nümayəndələri, yəni orada təmsil olanlar nəzərdə tuturam, necə sual verə bilirlər? Bunlar mahiyyətlə bağlı, hadisənin mahiyyəti ilə bağlı normal bir sual verə bilirlər. 10 il bundan qabaq belə idi bizim mətbuat. Yəni, deməli, məsələ çəkingənlikdə, qorxuda deyil. Məsələ soyuqqanlı ya müdrik olmaqda deyil, məsələ peşəkarlıqdadır. Biz artıq qeyri-peşəkar media ilə üzbəüzük. Əlbəttə çəkingənlik də var. Çünki bu media qurumlarının bir çoxunun maliyyə mənbəyi bilinmir. Bunları kim maliyyələşdirir? Yəni, var, yəni belə bir təsəvvür var ki, harada maliyyələşirlər, nə edirlər? Amma mən bunları dəqiq bilmirəm. Və ona görə də bunlar hətta iki daşın... Legal deyil, yəni rəsmi məlumat deyil. Hətta iki daşın arasında sözün açığı. Mən baxıram ki, bunlar bəzi qurumları, o cümlədən də Fövqəladə Hallar Nazirliyinin belə bir qəhrəmanlığını qabartmaq istəyirlər. Bu, əvvəllər də bu situasiya olub. Bu, əxlaqsızlıqdır. Yəni, sən, ola bilər onlar doğrudan fədakardırlar, amma hər şey nəticə ilə ölçülür. Yəni, əgər bu iki daşın arasında sən yenə bu xəbərin gözünə təbliğat qatırsansa, bu insanların taliyyə ilə bu şəkildə, deməli, oynayırsansa, və bu situasiyadan kiməsə yarınmaq istəyirsənsə, bu fəlakətdir. O günəşdə olan qədər mənəvi fəlakətdir bu da. Ona görə bu cür hallar yol verilməzdir. Media peşəkarlığını tədricən itirir. Media özünün əsas missiyasını yerinə yetirə bilmir. Yəni, bu daha çox təbliğat, deməli, qurumuna çevrilir və belə olanda da cəmiyyəti məlumatlandırmaqla bağlı problemlər ortaya çıxır. Necə oldu, gəldi, çıxdı media bu vəziyyətə? Bunun çox ciddi səbəbləri var. Bunun çox ciddi səbəbləri var. Hesab edirəm ki, bunun əsas səbəbi bizim müstəqil media qurumlarının tədricən sıxışdırılması oldu. İndi iqtisadi cəhətdən, yəni bunu da gərək deyəsən ki, bu iqtisadi problemlərlə üzrə qaldı azad media. Bu mediada çalışan insanlar daha bahalı, daha yaxşı pul verən media qurumlarına keçdi. Yəni azad media müxtəlif səbəblərdən yəni gerilədi. Yəni, bizim yaxşı xəbər agentliklərimiz, yaxşı televiziyalarımız, internet saytlarımız, qəzetlərimiz, xüsusən, yəni o qəzetlər idi ki, bunu Cənubi Qafqazda oxuyurdular.
tutaq ki, Zerkala kimi qəzeti oxuyurlar və ona istinad edirlər. Cənubi Qafqazın ən yaxşı rus dilli qəzetlərindən biri idi. Yəni baxılırdı, Orta Asiyada baxırdılar, oxuyurdular, Moskvada və s. Yəni necə ola bilər ki, bu cür qəzetlər sıradan çıxır? Yəni bununla bağlı biz həyəcan təbili çala bilmirik, amma belə situasiyalarda da biz qalırıq qeyri-peşəkar. Demək olar ki, az qala öz fəaliyyət səviyyəsinə yenmiş, deməli, media qurumlarının ümidinə qalırıq. Yəni, bu bir media adamı olaraq məni çox məyus eləyir. Artıq Zerkala yoxdur. Amma onun peşəkar jurnalistləri, belə deyək də, Azərbaycandadır. Heç yana getməyiblər. Əgər o öz fəaliyyət dediyiniz o media orqanları, onları niyə cəlb eləmirlər? Nədən ehtiyatlanırlar ki? Bunun sirri nədir? Bunun mən çox dəqiq səbəblərini deyə bilmərəm sizə, amma bir onu bilirəm ki, peşəkar hər yerdə peşəkardır. Yəni, məsələn, bugün o jurnalistlərin olub, tutaq ki, Zerkalada işləyənləri başqa saytlara cəlb eləyirlər. İndi onlar orada fəaliyyət göstərir, Zerkalada aldığından 2-3 dəfə çox maaş alır, amma mən deməzdim ki, onlar Zerkaladakı qədər effektli çalışırlar. Yəni, jurnalistikanın prinsipləri baxımından onlar deməzdim ki, çox da effektli çalışırlar. Tanıdığımız yüksək peşəkar jurnalistlər var, amma onlar daha çox PR platformasına keçiblər. Onlar daha çox təbliğat platformasına keçiblər. Yəni, belə bir Azərbaycanlı yanaşması ilə desək, və de ki, biz ailəmizi dolandırırıq, yəni bu yaşayış təmin olunmalıdır. O insanları ciddi şəkildə qınamaq olmur. Artıq jurnalistika deyil, biznes. Yəni, o jurnalistika da deyil, bəli, biraz biznesdədir və yəni, o sifariş yerinə yetirir. Deyirlər ki, bax, buradan bir yaxşı məqalə yaz, bu kameradan bir yaxşı məqalə yaz. Yəni, bax, bunlar da nəticə itibarından gətirib o hissiyyə çıxardır. Amma halbuki, o cür mətbuat qurumlarının olması, mən ümumiyyətlə mediyada, tutaq ki, bolşevizmin qəti əleyhinəyim. Media öz qaydası ilə işləməlidir, öz prinsiplərlə işləməlidir. Həqiqəti desin, indi biz bu cəmiyyətdə yaşayırıq, bunun da reallıqlarını bilirik. Amma bununla yanaşı hesab edirəm ki, normal media qurumu olmalıdır ki, o tənqid eləyə bilsin. Ölkə prezidenti İlham Əliyev dəfələrlə ictimai nəzarətdən danışıb. Mən izləyirəm, son tutaq ki, bir ildə, iki ilin içərisində 3-4 dəfə ictimai nəzarətin vacib olmasından danışıb. Müşavirədə hər dəfə bəli, amma bu ictimai nəzarət bir sistem olaraq daha çox nədə özünü göstərir mediada. Medianın əsas işlərindən biri, misiyasını... Hətta bir dəfə göstəriş də vermişdi. Bəli. Bu saytları izləyirəm, baxıram. Bəli, bu dedi o... Məndən gizlətməyə çalışırlar, amma mən oradan... Tamamilə doğrudur. Mətbuat günündə, bax, bu sözləri deyəndə o biraz ümid verir ki, yəni, bəli, ölkə başçısı tənqidi materiallara ilə tanış olur. Yəni, bu yazılanları... İndi mən o cür belə qara, qılıncı al əlvə, hər şey belə kör kimi deyirəm ki, hər şey qaradır, bu cür şeyləri qəbul eləmək olmaz. Şübhəsiz ki, ölkədə müəyyən sahələrdə uğurlar da var, amma eyni zamanda ciddi nöqsanlar da var. Və media bunu tənqid elədik ki, kimə kömək eləyir? Cəmiyyətə kömək eləyir, dövlətə kömək eləyir, prezidentə kömək eləyir. Nöqsanları göstərir ki, bura cəlmədir, bu problemləri aradan qaldırmaq üçün. Yəni, zaten bütün dünyada mətbuatın əsas işlərindən biri budur. Və mətbuat cəmiyyəti təmsil eləyərək ictimai nəzarəti gerçəkləşdirir. Bizim tutaq ki, indi kütləvi KİVƏ dəstək fondu deyilən bir qurumumuz var. Çoxlu, deməli, il ərzində pullar verirlər, 30 min, 40 min, 20 min və s. Lap yaxşı, yəni bu... Müsabiqələr keçirdirlər, layihələr. Pul alırlar, yaxşı eləyirlər, alırlar. Yəni bu, dövlətimizin, deməli, büdcəsindən pul var və bu kömək olunur, lap yaxşı. O qurumlar... pulu alandan sonra öz misiyalarını yerinə yetirirlər ya, yox. Maraqlı sual. Bax, mən bunu fərqindəyim ki, yəni əgər doğrudan burada yalnız əməkdaşlara maaş vermək üçündürsə, bu doğru qəbul olunmur. Yox, əgər o öz işini görə bilirsə, neçə, tutaq ki, 20 qəzet, 30 qəzet, 40 qəzet, amma axı bu cəmiyyəti maraqlandıran məlumatlar yoxdur o qəzetlərin əksəriyyətində. Və belə olanda sual ortaya çıxır ki, niyə bəs onda biz bu qəzetləri maliyyələşdiririk? Niyə dövlətə, cəmiyyətə, insanlara kömək eləyən qurumlar fəaliyyət göstərmir? Onları xilas eləmək mümkündürmü ki, tutaq ki, Zerkala kimi qəzeti, başqa mətbuat qurumları ki, onlar cəmiyyətə həqiqəti desinlər, heç bir qərəzə yol vermədən o məlumatları açıqlasınlar və cəmiyyət ondan tanış olsun. Yəni, biraz da mətbuatın
biraz müstəqilliyi sanki əldən çıxıb. Bax, bu da ciddi amillərdən biridir. Media son vaxtlar ümumiyyətlə daim qınanılır. Mən xatırlatmaq istəyirəm, ötən il avqust ayında cəbhədə baş verən gərginlikdən sonra hakimiyyət qüvvələri tərəfindən media ümumiyyətlə çox kəskin tənqid olundu. Hətta prezident administrasiyasının rəhbəri media orqanlarının rəhbərlərini bir yerə yığaraq onlara bir növ təlimatlar verdi ki, hər məlumatı yaymaq olmaz. Və bundan sonra da sanki Müdafiə Nazirinin yaydığı məlumatlara daim istinad olunmalıdır. Öz başından hansısa bir jurnalist, hansısa fakt barəsində məlumat yaya bilməz. Ancaq bundan sonraki baş verən hadisələr, Nardaran hadisələrində jurnalistlərin biz media orqanlarının biz belə deyək də qəhrəmanlıqlarını gördük. Yəni onlar ən azından insanlara daim məlumat çatdıra bilirdilər. Kəndə o qədər də giriş-çıxış olmasa belə onlar canfəşanlıq edirdilər, növbə çəkirdilər, daim yeni məlumatlar almağa çalışırdılar. Bununla belə yenə də hakimiyyət qüvvələri tərəfindən onlar tənqidə məruz qaldı. May ayında baş vermiş binada, Azadlıq prospektindəki binada yanğın hadisəsindən sonra yenə də media orqanlarının burada biz fədakarlığını gördük. İlk olaraq onlar başladılar bu işin üstünə getməyə. Ancaq bu son hadisədən sonra media orqanları belə deyək, cəmiyyət tərəfindən qınanılmağa başladı ki, siz niyə bizə düzgün məlumat vermirsiniz, siz niyə öz vəzifənizi yerinə yetirmirsiniz? İndi biz də bir mediyayıq, özümüzü tutalım ki, onların yerinə qoyaq. Yuxarı baxırsan bığ, aşağı baxırsan saqqal. Media bu durumdan necə çıxmalıdır? Bu, yəni, özünü necə aparmalıdır? Nə şiş yansın, nə kebab? Gətirdiyiniz misaldan, baxmaq sözünün yerində gözəl söz var Azərbaycan dilindədir. Yuxarı tüpürürsən, mən demədim, aşağı tüpürürsən, saqqal yox. Yəni, bu, orada o feili elə bilə işlətməyiblər. Yəni, biz, sizlə razıyam, məsəl üçün, binada həm sosial şəbəkələrdə, həm deməli, peşəkar ənənəvi mediada bunlar işıqlandırıldı, yaxşı da işıqlandırıldı. Gözəl, demək ki, reportajlar getdi, fotolar, fotoreportajlar oldu, bunlar normal idi. Nardaran hadisələri ilə bağlı, yəni nəyin baş verdiyini insanlar çox dəqiq anlamadıqca, yəni onlarda suallar çoxalır. Bax, mətbuatın işi xəbər verməklə yanaşı, o vəziyyəti doğru dürüst aydınlaşdırmaqdır. İnsanlar normal təhlil eşitmək istəyir, nəticə gəlmək istəyir. Amma burada subyektiv şeylər qatılanda bir-birinin gözünə, yəni o istər-istəməz adamlar üz döndərir, yalan yazan mətbuat qurumundan döndərir. İkinci bir məsələ nədir? Məmurlar həmişə istəyir ki, media onların istədiyini yazsın. Bəli. Onların istəyinə uyğun yazmayanları biraz fərqli baxırlar ki, indi də belə cürbəcür yarlıqlardan istifadə edirlər ki, bu belədir, o elədir, adam heyrətə gəlir ki, bu cür yanaşma olmaz. Mətbuatın işi məlumatlandırmaqdır. Amma indi bu axırıncı hadisə ilə əvvəlki hadisələr arasında fərq nədən ibarətdir? Burada hər şey çox konkretdir. Yəni, bu deməli, faciə ilə bağlı məlumatları yayan təşkilat neft şirkətidir. Əsas mənbə onlardır və onların da dolaşıq məlumatı medianı da deyək ki, xoşa gəlməyən bir vəziyyətə saldı. Amma bununla bağlı, məsəl üçün, nə yoxdur bizdə? Bu xəbərlə məşğul olan jurnalistlər bilirlər, reportyorlar bilirlər. Məsələn, ön tarixçə var, müqayisələr var, statistika var. Bu hadisəni daha hansı yönlərini işıqlandırmaq olar? Məsələn, baxıram Facebookda indi o ailələrlə, müəyyən belə ailə ilə bağlı insanların hisslərinə toxunan şeylər qoyurlar, filan elər. Yəni, bu da bir baxışdır, bu da bir yanaşmadır. Amma elə məsələlər var ki... Duyulsun, deyirlər buna, bəli. Bəli, elə məsələlər var ki, o peşəkarlığın çərçivəsində həll oluna bilir. Nədir bu? Bayaq dediniz, ekstremal şəraitin işıqlandırılması, tutaq ki, hərbi, müharibə xəbərlərinin. Bununla bağlı mənə elə gəlir ki, o müşavirəyə mən də baxdım. Yəni, mən oradakı o insanlara baxdıqca mətbuatın təxminən vəziyyətini təsəvvür edirdim ki, bunlar necə ola bilir. Adamlar var ki, onlar yalnız yuxarıdan məlumat gözləyirlər ki, belə yazın, belə yazın. Yəni, mən inanmıram ki, kimsə yuxarıdan desin ki, bu yalan məlumatı yazın. Onlar istiqamət verirlər ki, hərbi məsələlərdə, yəni, burada öz fəaliyyətə yol vermək olmaz. Mən bu yaxınlarda Müdafiə Nazirliyində təşkil olunmuş bir
treninqdə də çıxış elədim. Tələbələr, qəzetdən gəlmiş insanlar vardı. Bunlara da fikrimizi izah edirik ki, burada məlumat mənbələri dəqiq olmalıdır. Burada heç bir öz fəaliyyətə, emosiyaya, çağırışa, yalançı vətənpərvərliyə yol vermək olmaz. Bu, əslində götürəndə müharibə xəbərləri ilə, informasiya müharibəsi ilə, ideoloji müharibə ilə jurnalistikanı eyniləşdirmək olmaz. Jurnalistika bu işin, yəni mülki tərəfinə, yəni məlumatlandırma ilə məşğul olur. Amma psixoloji müharibəni, ideoloji müharibəni xüsusi ixtisaslaşmış adamlar aparmalıdır. Bu hər yerdə elədir. Amerikada da, Böyük Britaniyada da bu informasiya müharibəsini demək olar ki, vətəni sayılan Çində də bu şəkildədir. Ona görə jurnalistlər bu sahəyə qədəm qoyan kimi ciddi yanlışlığa yol verirlər. Çünki onlar bu işin spesifikliyini, özəlliyini bilmirlər. Ona görə, amma media qurumu, tutaq ki, Müdafiə Nazirliyi ilə iş birliyi şəraitində onların məlumatını yaya bilir. Məlumatın mənbəyi kimdir? Müdafiə Nazirliyi. Çünki o cəbhədəki vəziyyəti real bilir, hansı məlumatı hansı vaxtda verməyi bilir və bilməlidir və o məlumatlarla bəzən situasiyanı idarə eləmək olur. Amma bəzən nazirliklər məlumatı gizlətməyə çalışırlar. O çox pis hadisədir. Bəli. Əgər məlumatı gizlədirsə, mən baxıram, yəni son vaxtlar Müdafiə Nazirliyində məlumatlar açıq gedir. Yəni cəbhədə indi döyüşdür. Yəni bu döyüşdə hər şey olur. Ölüm də var, itim də var, yəni əsir düşmək də var və s. Bilirsiniz, yəni bizim cəmiyyətimiz, bizim xalqımız bir şey bilməlidir. Atatürkün gözəl bir sözü var. Vuruşan tərəflər, iki dövlət bir-birinə vuruşursa, təkcə ordular vuruşmur. Burada mədəniyyət də vuruşur. Burada sənaye də vuruşur. Burada maliyyə də vuruşur. Hər şey vuruşur. Ona görə, bax, bizim vətəndaşlarımız bu məsələdə çox həssas olmalıdırlar. Bizim mediamız bu məsələdə həddindən artıq həssas olmalıdır. Yəni, biz, tutaq ki, sosial şəbəkədə bir hansısa istiqamətə gedən tankın şəklini çəkib qoymaq olmaz. Ya, məsələn, tutaq ki, hansısa... Amma bu qadağalar bəzən də məmurların işinə yarayır, qulmən. Misal, yox, əgər məmur... Misal götürək, 1994-cü ildə elə Heydər Əliyev hakimiyyətdə olanda, döyüşlərin qızğın vaxtında hansısa bir hərbi hissədə, hansısa bir sözsüz ki, hərbistənin adını çəkilməmək şərtindən, hansısa bir çatışmazlıq barəsində, problem barəsində jurnalistlər rahatlıqla reportaj yaza bilirdilər, reportaj verə bilirdilər. Və bu diqqət çəkmək idi həmin hərbisiyə ki, yəni burada bu problemlər var. Amma bu günlərin bunu etmək mümkündürmü? Onu edən jurnalisti vətən xaricə çıxarcılar. Mən bilirəm ki, əgər orduda bir naqislik varsa, nöqsan varsa, onu mütləq tənqid eləmək və göstərmək lazımdır. Bilirsiniz, o nöqsan... Amma indi bu da yoxdur. Ordunun möhkəmlənməyinə xidmət edir. Bizdə bəzilərini elə gəlir ki, o məsələdə sizinlə razıyam, bəzi məmurlara, bir də bəzən bu jurnalistikadan ağzı köpüklərinə danışan adamlar var. Bunların səmimiyyətinə mən inanmıram. Bunlar yarınmaqla məşğuldur. Bunlar öz mövqələri haqqında düşünürlər ki, qoy hökumət və hansısa məmur bunu baxsın, desin ki, əhsən, sən yaxşı danışdın. Amma axı biz başa düşməliyik ki, orduda hansısa bir yeyinti varsa, korrupsiya halı varsa bunu dərhal aşkara çıxartmaq lazımdır. Media bunu eləyirsə bu çox gözəldir. Niyə? Çünki bugün bir nöqtə sabah böyüyür, böyük bir fəlakətə çevrilir. Onu media görməlidir. Orduya media kömək eləməlidir. Prezidentə mətbuat kömək eləməlidir. Yəni o nöqsanları tənqid eləməklə. Amma hansısa məmur bunun qarşısını alırsa o yanlışlığa yol verir. Daha bir misal çəkim. 2012-ci ildə əskər ölümləri ilə bağlı daha çox məlumatlar yayılırdı. Qeyri-döyüş şəraitində ölən əskər ölümləri. Bununla bağlı aksiyalar keçirildi və prezident növbəti dəfə seçkilərdə qalib çıxdıqdan sonra dərhal Müdafiə Nazirliyi dəyişdirildi və bunu həmin o aksiyaların nəticəsi kimi qələmə verirdilər ki, bu əskər ölümlərinin belə deyək də güdazına getdi Müdafiə Naziri və yeni nazir gəldi. Amma yeni nazir gəldikdən sonra düzdür, etiraf edək ki, əskər ölümlərinin sayında bir qədər azalma müşahidə olunur. Amma indi yenə də həmin o əskər ölümlərini açıb ağartmaq mümkün olurmu? Hansısa bir jurnalist yaza bilirmi onu? Bilirsiniz, əgər belə şeylər varsa, qərəzsiz bunları yazmaq lazımdır. Düzdə mən burada oturmuşam, deyə bilərlər ki, studiyada oturub rahat danışır. Amma əgər mətbuat bundan xəbərdardırsa və əlində fakt varsa təksib olunmaz və bu məlumatları ən aşağısı iki mənbə təsdiq eləyirsə,
Bunlar niyə yazmayasınız ki? Yəni, əgər bugün Müdafiə Naziri, o məşhur bir pritçə var ki, əcdahanı öldürən qəhrəman keçir, oturur onun yerində, bu da əcdahaya çevrilir. O başlayır, yenə deməli, fəsadlar törətməyə. Buna yol vermək olmaz. Yəni, ordu bizim çox həssas yerimizdir. Biz o ordunun qədrini bilmək üçün ordudakı nöqsanları tənqid eləməliyik. Ordunun gücünü də göstərmək lazımdır. Ordunun deməli, təminatını da göstərmək lazımdır. Xalq bilməlidir ki, onun döyüşkən ordusu var. Döyüş qabiliyyətli ordusu var, bunun yaxşı raketləri var, bunun ən müasir silahları var, bunlarla yanaşı, amma əgər hansısa bir zabit və yaxud bir məmur orada yanlışlığa yol verirsə, bunu mütləq tənqid eləmək lazımdır. Əgər biz onu, deməli, bu nöqsanlardan yazırıqsa, kimsə bunu deməli, qarşısını almağa çalışırsa, orada mütləq korrupsiya var, orada mütləq bir yalan var, orada mütləq bu dövlətin, bu ölkənin xeyrinə olmayan məqsəd var. Ona görə mən hesab edirəm ki, bu məsələdə jurnalistlərə mane olmaq olmaz. Hansısa qlobal bir məsələlərlə bağlı jurnalistlər özləri də bir ehtiyatla davranırlar son vaxtlar. Kimdənsə jurnalistlər deməyək, media orqanları deyək, bunu daha doğrusu. Bəli, bəli. Hə, media orqanları ehtiyatla davranırlar. Bizə zəng gəlməsin, bizə misal üçün tapşırıq gəlməsin. Biz ümumiyyətlə bu məsələ sizin dediyiniz kimi necə işıqlandıraq? Bunlardan ehtiyat eləyirlər. Amma başqa bir məsələ var. Misal üçün, bugün saytları baxsaq, digər media orqanlarına baxsaq, agentliklərə baxsaq, bu sir deyil ki, hamısı hansısa bir məmurlara bağlıdırlar. Məmur media orqanları silsiləsi yaranıb artıq Azərbaycanda. Məmur və oliqarx. Oliqarx, bəli. Demək olar ki, hər bir məmurun adına bir dənə informasiya saytı var. Yəni, onunla bağlı olan sayt var. Düzdür, sizin dediyiniz kimi bu legal deyil. Yəni, açıqlanmır, amma hamı bunu, yəni cəmiyyətdə bunu gizlətmək mümkün deyil. Amma onlar istədikləri vaxt, istədikləri adama, istədikləri məmura, qarşı tərəfə gözləri götürmədiklərinə şantaj tipli məlumatlar yaya bilirlər, onları vurmağı bacarırlar. Bunda ehtiyat eləmirlər amma. Necə olur? Başqa məsələlərdir, qlobal məsələlərdir, ehtiyat edirlər, bu məsələlərdə amma ehtiyat etmirlər. Bilirsiniz, o birisi məsələdə yenə deyirəm ki, onlar qorxunu hiss edirlər. Amma bu məsələdə bunların arxasında dayanan adamlar vur deyir də, yəni ki, burada qorxu görmürlər. Mən isə biləm ki, bizim medianın son illər ən iyrənc, ən qəbul olunmaz və arzu olunmaz cəhəti, deməli, media qurumlarının oliqarxların əlinə keçməsidir. Ümumiyyətlə, dünya tarixində, dünya təcrübəsində media iki qurumdan özünü qorumalıdır. Bunun birincisi biznesdir, oliqarxlardır, ikincisi siyasi qurumlardır. Bunların hər ikisi ilə deməli, məsafənin yaxınlaşdırılması həmin media qurumu üçün təhlükə yaradır. Bax, dünyanın nümunəvi media qurumları var da, BBC təşkilatı tutaq ki. BBC-nin yaradıcılarından biri John Wright. Yəni, bu 22-ci ildən başlayaraq ki, radio fəaliyyətə başlamışdı, onda bunun əsas işi nə idi ki, bu heç kimin əlinə keçməsin bu radio. Nə parlamentin, nə dövlət qurumlarının, nə də biznesmenlərin. Yəni, bu müstəqil olmalıdır ki, o həm parlamenti tənqid edə bilsin, həm hökumətin fəaliyyətini tənqid edə bilsin, həm də ölkədə problem yarada bilən biznes sahəsini. Bax, belə olanda o müstəqil olur. Bizdə isə çox təəssüf ki, Azərbaycan reallığında bunları gördükcə insan dəhşətə gəlir ki, bu oliqarxların pulu var, bunu tutaq ki, xeyriyyə işlərinə də xərcləmək olar, mədəniyyətin çiçəklənməsinə də xərcləmək olar. Amma onlar qeyri-normal münasibətlər şəraitində hərəsi bir neçə saytmı, qəzetmi saxlayır və bunlar bir-birinə qarşı informasiya müharibəsi aparırlar. Bu yol verilməz budur və bu bütövlükdə medianı gözdən salır. Mən bu belə dedi, bu şəkildə oldu. Yəni, media mənbəyinin, pulun mənbəyi bilinməyəndə o çox ciddi mənəvi fəsadlar törədir. Bax, o dediyiniz şantaj, yalan, o qədər yalan yazırlar ki, bir doğru olanda da deməli, auditoriyonu şübhə ilə baxır. Bu çox ciddi məsələdir. Yəni, bu medianı mənəvi cəhətdən, əxlaqi cəhətdən zədələyir. Və belə olanda əlbəttə media nüfuzunu itirir. Sabah o ciddi hadisələrə reaksiya verə bilmir. Bax, o dediyiniz ki, jurnalistlər var, başqa o saytlarda işləyir. Çox təəssüf ki, bəzən onlar da bununla məşğul olur. Onlar sifarişlər yerinə yetirir. Yəni, kiminsə, hansısa oliqarxan əskəri kimi çıxış eləyir, onun ideologu kimi çıxış eləyir və nəticədə nə baş verir? Həmin media qurumu nüfuzdan düşür. Yəni, artıq adamlar müəyyənləşdir ki, flankəs flankəsdən yazırsa, deməli, bu flankəsin adamıdır, bu flankəsə qarşıdır və s. Bu çox idbar bir vəziyyətdir.
Bu çox yol verilməz bir haldır. Mən hesab edirəm ki, bunun qarşısını necə almaq olar? Yəni, məlum oldu, son hadisələrdə, tutaq ki, MTN ilə bağlı məsələlərdə ən prinsipial davranan kim oldu? Azərbaycan dövlət başçısı. Nöqsanları kim açdı, dedi. Hədəfi kim göstərdi? Ölkənin prezidenti. Bəs yaxşı, haradaydı o media qurumları? Bəyəm, onlar görmürdülər ki, nə baş verir bu ölkədə. Görmürdülər hansı qanunsuzluqlar eləyir bu qurum. Hansı, deməli, oyunlardan çıxır. Var, indi o cür başqa təşkilatlar da, başqa oliqarxlar da var, başqa vəzifə sahibləri də var. Yəni, bu media gözləyir ki, prezident desin, ondan sonra bunlar başlasın. Yaxşı, bəs onda bu medianın prezidentə kömək necə ola bilər? Bu ölkənin sabahı üçün, inkişafı üçün bu necə ola bilər? Ona görə mən hesab edirəm ki, mətbuat bütün hallarda azad olmalıdır. Yəni, o heç kimdən asılı olmamalıdır. Heç kimdən asılı olmamaq hələ məsələn həlli deyil. O, eyni zamanda vicdanlı, əxlaqlı, dürüst olmalıdır. Yalan yazmamalıdır. İnsanlara böhtan atmamalıdır. Qərəzsiz olmalıdır. Belə olanda o mətbuat qurumunun necə, yəni bu uzaq tarix deyil axı. 5-10 il əvvəl bu cür mətbuat qurumları var idi. Yəni ölkədə sanki bilərəkdən kimsə bir-bir bu qurumları belə hədəfə aldı və bunları sıradan çıxartmağa çalışırlar. Var indi bizim yenə belə babat yazan saytlarımız var. İnanırsan ki, bunların məlumatları dəqiqdir. Yəni əsasən deyirəm mən bir 70-80% inanmaq olur o saytlara ki, onlardan məlumatı almaq mümkündür. Amma bütövlükdə o arabanın 5-ci təkəri olan çoxlu yaramaz havanı deməli çirkləndirən saytlar var. İndi sayt açmağası da otursan evində saytını açdın, işləyirsən, bax bunlar mühiti bunlar daha çox körür və qeyri-müəyyənliyi də çox vaxt bunlar yaradır. Son sual vermək istəyirəm Qul müəllim. Elə istəyirdim ki, qısa da cavab verəsiz. Elə gəlmirmi ki, sosial şəbəkələr artıq medianı geridə qoyurlar? Yəni bu mən elə deməzdim. Sosial şəbəkələr informasiyanı operativ yaymaq baxımından bəli. Çünki mən oturdum bloqumda bir şey yazdım, o birisi götürdü, dərhal yaydı. Bu redaktə olunmur, bu yoxlanmır, bir şey eləmir. Yəni bu baxımdan dərhal bir müzakirə başlayır, yəni bir forum dərhal belə kör təbii də olsa təşkil olunur, yazırlar, pozurlar filan olurlar. Sonra məlum olur ki, bu yalandır. Amma doğru şeylər də yayılır. Bəzən bir şəkil qoyurlar, bəzən bir anonim də olsa informasiyalar yayılır və onlar təsdiq olunanda artıq sosial şəbəkənin gücü görünür. Hesab edirəm ki, biz ənənəvi mediamızı gücləndirməliyik. Yəni, indi son hadisələr göstərir ki, Azərbaycan çox da rahat və əlverişli olmayan bir durumdadır indi. Yəni, sağda, solda çox gərgin hadisələr cərəyan eləyir. Yəni, Rusiyanın davranışı, İranın davranışı, Suriyada baş verən hadisələr, Avropada gedən proseslər, yəni hər bir Azərbaycan vətəndaşı buna biraz ayıq baxmalıdır. Yəni, biz bu dövlətin müstəqilliyinin qədrini bilməliyik. Yəni, bunu məmurlar da bilməlidir. Ya birinci növbədə. Onlar bu dövlətin ayağına daş dəyəcək deməli, məsələlərə yol verməməlidirlər. Biraz tamahlarına yəlik eləməlidirlər. İnsanları incitməməlidirlər. O qapıda insanları saxlamamalıdırlar. Yəni, insanları qıcıqlandırmamalıdır. Yəni, anlaşıqlı yanaşılmalıdır. Bu, belə olanda, əlbəttə, cəmiyyətdə də bir sabitlik, bir harmoniya, bir qarşılıqlı anlaşma olur. Yəni, biz bilirik ki, bu hakimiyyətdir, bu cəmiyyətdir, bu dövlətdir. Yəni, bunların hərəsinin öz funksiyası var və bunlar, deməli, nəticə itibarilən Azərbaycanın bütövlüyünün və sabitliyin qorunub saxlanmasına xidmət eləməlidir. Təşəkkür edirəm. Biraz axırı partiyalı çıxış oldu, amma mən doğrudan belə düşünürəm. Təşəkkür edirəm Qul müəllim. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün aktual verilişinin bugünkü buraxılışı artıq yekunlaşır. Bugünkü qonağımız media məsələlər üzrə ekspert Qul Məhərrəmli idi. Biz Azərbaycan mediasının bugünündən danışırdıq. Salamat qalın, görüşənədək.